şarket almak veriyor şahane. Ben şahit kardeşimin mübariz İbrahim oğla hasrettiğim şeyi diyeceğim. Atandan anandan aldın alardı. Dözmeyip karara geldim bir anlık. Komşu sandığımız etti nadanlık. Bozuldu müqəddəs səhərlərimiz. Torpaqdan pay olmaz dedim mübariz. Vətən sevgisindən alışdın yandı. Gecənin bağrını nifrətlə yardı. Gəfi zərbən ilə tufan qopardı. Düşmən tablaşmayıb qoydu yerə din. Torpaqdan pay olmaz dedim mübariz. Azadlığa nəmi kimi elmən fərəslərə ar olsun. Yetmeyişim, ben asker vetenem ağır.